Ermənistanın paytaxtı İrəvanda atışma olub. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Məlumata görə təqribən saat 12 radələrində İrəvanın Ajapnyak rayonunda atəş səsləri eşidilib. Sakinlərin sözlərinə görə onlar avtomobildən açılan avtomat atəşinin səsini eşidiblər. Hadisə yerinə polis qrupları cəlb olunub. Erməni mətbuatında yayılan bir sıra xəbərlərə görə, İrəvanda baş verən atışma nəticəsində Faz ləqəbli kriminal avtoritet Sergey Qriqoryan öldürülüb. Ermənistan Milli Təhlükəsizlik Xidməti Konstitusiya quruluşunu istənilən hücumlardan qorumaq missiyasına nəzərə alaraq, qanunla nəzərdə tutulmuş bütün vasitələrdən istifadə etməklə istənilən qanunsuz davranışı zərərsizləşdirəcək. Bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidmətinin Vətən Uğrunda Tavuş Hərəkatının tərəfdarlarına və iştirakçılarına xəbərdarlığında vurğulanır. Milli Təhlükəsizlik Xidməti hərəkatın iştirakçı və tərəfdarlarını Konstitusiya quruluşunun qorunması çərçivəsində qanunun aliliyinə hörmət etməyə və qanuna müdaxilə etməməyə çağırır. Qeyd edək ki, keşiş Baqrat Qazstanyanın başçılığı altında davam edən hərəkat baş nazir Nikol Paşinyanın istefasını tələb edir. Keşiş Ermənistan vətəndaşlarını itaətsizliyə çağırır. İyun ayının 12-sində İrəvanın Baqramyan prospektində baş verən ixtişaşlar nəticəsində 30 nəfər yaralanıb. Bu barədə Ermənistanın Səhiyyə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, yaralananlar əsasən yüngül və orta dərəcəli xəsarət alıblar. Qeyd edək ki, polis ixtişaşlar zamanı səs qumbaralarından istifadə edib. Nəticədə çoxsaylı vətəndaş, o cümlədən jurnalistlər yaralanıb. Bir nəfər isə barmaqlarını itirib.